Mən bu yaxınlarda bir o heyvan əhdiləşən adamla söhbət etdim. Dedi, sən fikir verirsən, hə, hə, bir həyatda it də saxlayırsan, pişik də saxla. İcinin ninirsən, elə it elə bilər ki, doğrudan da qəbul eləyir ki, sənin həyatında, sənin mülkündə bu qarovlçudur, bu biri işçidir. Rəziyyətini göstərir, xidmətündə dayanır. Bilgili bir heyvin niyyətisənsə, mən sənin qulluğçunam. İt də bunu görür. Amma deyir, pişik şey kim verimizəndi? 200 nə hələb ha ki, hər bir sən bunu qonaq alsan, evin yəsi budur. Bu üçsən sən hələ buna bu, bu fikir vermisiniz? Amma bu itləmişin bir başqa söhbət də var ha. Yozumuza yaxında o mülk məsələsinə. Bir gün itləm kişi bir-birlərinə söhbət edirlər. İt deyir kişiyə ki, "Ba bayırda yatıram, yağış külü, soyuq. Mən buran qoruyuram, əziyyət çəkirəm." Falan edirəm. Məhəllə bayırdan sən cürsən? Evimin xarabaşından vurursan, daim belə isvalayla vurub qonuzdan çıxırsan. Həbələ özün heç bir gördüyün işdə yoxdur. Sən də tumarlı illər, nə bilmirsən, sənə yemək verinlər. Şi ki sənin oğlum var deyəmsən. O işmännlik də öyrə məsələ. Sənin üçün bucu. Bir necə? Deyil bax Odam əlindən gələ bilmir. Xərir hürürsən dağıdırsan özünü, gələnə bir cür hürürsən, gedənə bir. Bir əlində nəsa aparanda az qalın zəncirin tutsun, hürə hürə buna. Mən dünya aləm vezmədəm. Kim gəlir, kim gedir, kim nə aparır, kim nə gətirir? Buna görə mən beləyəm deyir. Nəc öldürsən, nə paqlıq alırsan, ağam malı gedir deyim, buzdurun canı çıxır. Nə yol olsun desən. Əlbəttə ki, bu bir təmsil ki, insan başa düşsün ki, mülk sahibi Allahdır. Sənin hər nə ünvansən öz güldürməyənlə deyil. Bunu Allah sənə təali